İşini qurtardım. Hə, Sərbinəz xanım. Bircə bu qavları yer bir yer eləmək qalıb. Ha, onları mən yığışdırarım. Keçdi, getsin. Çox sağ olun. Allah razı olsun. Yaxşı. Dilim dudağımı vuruyor. Bir tane pür rengi çaysız zahmet olmasın. Fəxri nə dedi, qayıtacaq? Yox, uşaqlarla qalacaq. Gecəniz xeyrə qalsın. Xeyrə qalsın. Yaxşı yol görün. Hamı getdi, qaldı ikimiz. Sərbi xanım. Can, Sərbi. Aycan. Səssizlikdən qulaq batır. Bəlkə bir ağız mahnı oxuyasan. Aycan, içmisən, keyfin yaxşı. Ağlın onlardan nə kəsdi? Acabandırardı hələ, dəliqanlı. Qanlısı biraz dəyən çox oldu. Dəlqanlı deyil, konkret dəlidir. Bir kəlmə sözdən ötürü adam yandır Allah. O danışır, mənim ətmir bəşir. Sən gülürsün. Oğlumuz kimlərlə oturub durur, Ayçınar? Sən bacın oğlunla. Mən özüm Elnura tapışıracam. Sən də Fəxriyə tapışır. O kim deyil, götürüb gətirirlər qapımıza. Yəni, sən canı yaxşı da şişirtmə. Valla şişirtmirəm mən. Onun gözlərinə cin çıxır. Sən Fəxriyə tapışır, ondan biraz aralı gəlsin. Mən də Gülnaza deyərəm, oğluna nəzarət eləyəm. Sərvi boylu, gülər üzlü salatın. Nədə qoxuyuram sən qalın? Na! Onda bir dənə maç eləyəm. Eləyəm. Can, can, canım. Mən Fəxriyə tapışıraram. Sən mənə rahat olma. Ay. Çayımızda soyuduq, qızdırsan yaxşı olar. Dananina, dananina, dananina.